Aprelin 3-də Bakı Apellyasiya Məhkəməsi Toplum TV-nin həm təsisçisi Ələsgər Məmmədlinin həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsinə dair Xətai rayon məhkəməsinin qərarından verilən şikayəti təmin etməyib. Bu barədə Ələsgər Məmmədlinin vəkili Aqil Layiç məlumat verib. Onun sözlərinə görə məhkəmə prosesində Ələsgər Məmmədli də iştirak edib. Ələsgər Məmmədli məhkəmədə dedi ki, onun ev dustaqlığına buraxılması təkcə onun azadlığı üçün deyil, daha çox səhəti üçün vacib məsələdir. Ələsgər bəy bildirib ki, artıq başını yastığa qoyanda qalxana bənzər vəzdəki şişin böyüməsini hiss edir. Boğulmaları var deyə vəkil qeyd edib. Aqil Layiç vurğulayıb ki, Ələsgər Məmmədlinin təcili müayinə və müalicə edilməsinə ehtiyac var. Vəkil qeyd edib ki, Məmmədlidən biopsiya analizi hələ də götürülməyib. Ev dustaqlığı səhhətlə bağlı, xüsusilə səhhətlə bağlı olan problemləri diqqətə alaraq biz ev dustaqlığı vermişdik. Özü də məhkəmədə qeyd edədi ki, bu mənim azadlığıma üçün deyil, daha çox mənim həyatım üçün vacibdir. Təcili biopsiyaya məruz qalmalıdır və bundan əvvəl də biz Ədliyyə Nazirliyinə və eyni zamanda Penitensiya Xidmətə müraciət etmişik. Onun təcili müayinəyə məruz qalması, müalicəyə məruz qalmasından bağlı hər hansı bir addım yoxdur. Dəfələrcə Ədliyyə Nazirliyinin qaynar xəttinə də zəng edirik. Qaynar xəttdə effektsizlik işləmir demək olar. Kommutator yönləndirir və kəsilmə olur zənglərdə. Dəfələrcə yoxlamışıq 2 gün ərzində. Alınmalı və son çarə məhkəməyə qalmışdı, məhkəmədə təmin eləmədi. Həkim bəyi var və orada təcili olaraq onun müalicəyə, tibbi müdaxiləyə ehtiyac duyduğu qeyd olunub və ona rəhmən yenə məhkəmələr nəzərə almış. Otaqın mövqeyi, yəni, odur ki, yəni, həbsdə qalmalıdır və əslində qeyd edir ki, təqsirləndirilən şəxslərin çoxluğu, işin kompleksliyi nəzərə alaraq həbsdə saxlansın və məhkəmələr də çox təəssüf olsun ki, humanitar məsələni qeyd almırlar və bu hüquqi məsələdən daha çox humanitar məsələdir. Və özündən də dünən görüşəndə qeyd etdi ki, artıq dedi, başımı yastığa qoyanda belə şiş əməli başlısı olunur, boğazında olan, qalxana bənzər vəzinin ətrafında olan şiş və boğulmalara səbəb olur. Artıq neçə günə müraciət etmişik. Ən azından onun Ədliyyə Nazirliyinin mərkəzi hospitalına köçürülməsindən bağlı hər hansı bir addım atılmış. Yəni qeyd elədi ki, bu mənim azadlığım üçün deyil, mənim həyatım üçün lazımdır. Ələsgər bəy saxlandığı gündən heç bir ifadə verməyib. Çünki saxlanmasının hüququ deyil, onu daha çox jurnalist fəaliyyəti ilə bağlı, daha çox media fəaliyyəti ilə bağlı olduğuna əsas tutur. Və onun həbsində də heç bir dəlil, sübut olmadan qondarma iddiamla evə atılmış hansısa pul vəsaiti ilə bağlı saxlanılıbdır. Ələsgər bəyin hüquqi müdafiəsi ilə bağlı əslində bizim elə bir narahatlığımız yoxdur. Bu ölkənin tanınmış, kifayət qədər peşəkar hüquqşünaslarındandır. O, təkcə ictimai-siyasi istiqamətdəki mövqeyi çıxışları ilə deyil, eyni zamanda akademik fəaliyyəti ilə də məşğul olubdur. Həm Bakı Dövlət Universitetində hüquq dərsi verib, həm də ADA Universitetində cinayət hüququ üzrə bu proseslərdə dərs keçibdir, müəllim kimi. Eyni zamanda o dəfələrlə Avropa Şurasının və ATƏT-in layihələrində ombudsman aparatı üçün, vəkillər üçün, məhkəmə hakimləri üçün ayrı-ayrı sahələr üzrə insan hüquqları ilə bağlı kurslar keçibdir. Yəni, Ələsgər bəyin hüquqi müdafiəyə ehtiyacı yoxdur faktik olaraq. Amma onun səhhətində elə ciddi bir problem var ki, xüsusilə də bu problem həbsindən cəmi bir saat öncə aşkara çıxarılmış bir problemdir və bu onun həyatı üçün böyük risklər yaradır. Onun həyatı üçün çox ciddi bir problem var. Mən özüm də onunla telefonla danışan zaman mənə bildirdi ki, əgər bu müalicə kursu başlanılmasa, sonra gec ola bilər. Onun həyatını bu və ya digər şəkildə etkiləyə bilər. Ona görə də biz ümid edirdik ki, Azərbaycan məhkəmələri, Azərbaycan istintaq orqanları, eyni zamanda onların arxasında dayanan Azərbaycan hakimiyyət orqanları ədalətli deyil, heç olmasa mərhəmətli qərar qəbul edir. Biz açıq ədalət gözləmirik, çünki ədalət gözlənməsi üçün cəmiyyətdə başqa meyarlar lazımdır. Amma heç olmasa bir insanda ədalət hissindən yanaşır, mərhəmət hissi olur. Bir insanı sən təqsirsiz həbs etmirsən, onu həbsə məhkum etmirsən, eyni zamanda onun həyatı ilə də oynayırsan. Bu, əlbəttə yol verilməzdir, dövlət adına yaraşmayan, utanç gətirən bir davranışdır.